Salam əziz dostlar, mən Murad Musayev sizləri YouTube kanalımda salamlayıram. Bu günləri çox mühüm bir mövzu haqqında istərdim sizlərlə danışam. Necə olur ki, illərdir təcrübəsi olan ifaçılar, yeni ifaçılıq fəaliyyətinə başlamış hər bir gənc ifa etdiyi zaman eşidir ki, ifasında xaricilik var. Bunu aradan qaldırmaq üçün sizlərə çox gözəl bir məşqələ göstərəcəm. Hər birimizin telefonuna piano proqramı yüklənir. Telefonunuza piano proqramını yükləyin və mən etdiklərimi siz də evdə, sizə rahat olan bir yerdə bu məşqəli edin. Fa notundan başlayırıq, kvarta ifa edəcəyik. Yarım ton, yarım ton, do notuna qədər oxuyuruq. Burnumuzdan nəfəs alırıq. Burnumuzdan nəfəs alırıq və mütləq olaraq diafragmamıza, qarnımıza doldururuq, qabırğalarımızın altına nəfəsimizi geniş şəkildə. Və geri qayıdırıq. Gözəl şəkildə eləyə biləcəyiniz qədər edin və bu probleminiz aradan götürüləcək. Növbəti ikinci məşqələni sizlərə göstərirəm. Yenə həmin qaydada fa notumla kvinta oxuyacaq, yarım ton, yarım ton, i hərfi ilə burnumuzdan nəfəs alırıq. Geri qayıdırıq. Bu məşqələni edin və ifanızda olan bütün problemlər inşallah aradan götürüləcək. Beynimiz səs tellərimizə düzgün siqnal ötürmədiyi halda bu problemlərlə rastlaşırıq. Bu məşqlə o probleminizi aradan götürün. Suallarınızı rəylər bölməsinə yazın, bəyənin və suallarınızı verin, mən də cavablandırım. Sağ olun.